qəbul olunan asan xidmət indeksi barədə geniş məlumat dərc edib. Məqalənin hədəflədiyi oxucu sayı isə 90 milyondan çoxdur. Məqalədə qeyd olunur ki, dövlət xidmətlərinin göstərilməsi keyfiyyətinin obyektiv meyarlar əsasında qiymətləndirilməsi, onların keyfiyyətinin artırılması və inkişafı üçün vacib mexanizmlərdən biri hesab edilir. Bu ayın əvvəlində Prezident İlham Əliyev dövlət xidmətlərinin göstərilməsi keyfiyyətini müəyyən edəcək asan xidmət indeksinin yaranması ilə bağlı fərman imzalayıb. Bu indeks asan xidmət standartları əsasında hazırlanıb. Qeyd edək ki, asan xidmət Azərbaycanın brendi olaraq tanınan və vahid məkan prinsipi əsasında dövlət xidmətlərini göstərən xidmət mərkəzləridir. Asan xidmət dünyada dövlət xidmətlərinin göstərilməsi üzrə BMT-nin ən nüfuzlu mükafatına, dövlət xidmətlərinin göstərilməsinin təkmilləşdirilməsi kateqoriyasında birinci yer layiq görülərək xüsusi mükafat və diplomla təltif olunub. Bildirilir ki, asan xidmət indeksi dövlət orqanlarının vətəndaşlara göstərdikləri xidməti qanunvericiliklə müəyyən edilmiş müddət ərzində göstərə bilməsi imkanına qiymətləndirəcək. Sonda qeyd olunur ki, asan xidmət indeksi obyektiv parametrlər əsasında olan ilk qiymətləndirmə indeksi olacaq, hansı ki, dövlət xidmətlərinin göstərilməsinə innovasiyalar gətirəcək və vətəndaşların həyatına, biznes mühitinə müsbət təsir göstərəcək. Orxan Rasifoğlu, Cağçı.